Xocalı soyqırımının 25-ci il dönümü ilə əlaqədar fevralın 26-sında Azərbaycan hava yollarına məxsus aviareyslərdə bu qanlı qırğına dair video çərx nümayiş etdiriləcək. Azərbaycan hava yolları qapalı səhmdar cəmiyyətinin mətbuat xidmətinin yaydığı məlumata görə, aksiya Azalın Azərbaycan Dövlət İnformasiya Agentliyi ilə birgə layihəsi əsasında həyata keçiriləcək. Video ingilis dilində Azərbaycan hava yollarına məxsus overhead tipli monitorlarla təchiz olunan bütün təyyarələrin uçuşları zamanı nümayiş etdiriləcək. Aksiyanın məqsədi Azala məxsus təyyarələrdən istifadə edən əcnəbi vətəndaşları Xocalı soyqırma haqqında məlumatlandırmaqdır. Sevda Cəfərova, Hümbət Məmmədov, Azərtac.